Sifarişi yerine yetirəcəm, istəyi yerine yetirəcəm. Hamımızın istəyidir o, amma birinci sən demisən. Mən Mənzər ananı bir daha təbrik edirəm, gözün aydın olsun deyirəm, əllərindən öpürəm. Allah rəhmət eləsin Azərbaycanın böyük şairi, Şamaxlımız, Şirvanımız, şair Qabilə. Orta məktəbdə müəllim işləyəndə şagirdlərə bir inşa yazdırır. Hamımız inşa yazmış o da. Nə üçün mən öz anamı çox istəyirəm belə bir mövzuda. Orada bir hadisədən təsirlənib yazır ki, nə üçün çox sevirəm mən öz anamı. Bu barədə yazı yazır sinifdə hamı. Bütün sinif yazı yazır. Bütün sinif yazı yazır. Bəs kümüzdəki o uşağı görmürəm nədən? Niyə vurmur əllərini ağdan qarıya, kimi çatıb laf axıra, kimi yarıya? Qəzəmmi hiddətimi boğum güc bəla, istehzalı təbəssümlə soruşdum bala. Görünür ki, öz ananı çox sevdiyindən bu söhbətdən bir kənara çəkilmisən sən. Uşaq vaxtı gözlərimə məlul, mülayim, pısıltıyla anam yoxdur dedi müəllim. Heç kim anasız olmasın. Heç kim anasız olmasın. Əzizim anasızlar. Hər dərdə anasızlar. Ananlar nə bilir, qan uyalım. Ananlar nə bilir, nə çəkir anasızlar. Nə çəkir anasızlar. Analarımız var olsunlar. Analarımız yaşasınlar. Mənim ki anasız olmasın uşaq, başından min bol qar gəlib yerə. Atadan deyəcəyik. Mənim Rəfan qardaşım istəyir onu. Allah Məlik əmiyə rəhmət eləsin. Allah Firuz əmiyə rəhmət eləsin. Onlardan geridə qalan ömrü balalarına qismət eləsin inşallah. Rəfan qardaşıma, Murad qardaşıma, Bey qardaşım, Həsənalı qardaşıma, Hüseyin qardaşıma, atalardan geridə qalan ömrü sizə qismət eləsin ki, İnşallah uzağı davam elətdirəsiniz. Allah Məliyəmə rəhmət eləsin. Babam uzarsan ətrafın dolu. Gözlərinə qurban olun, ay dədə. Ana kitabımdır ömrünün yolu, gözlərinə qurban olun, ay dədə. İsti hiss etmədən, soyuq bilmədən. Keçib səhralardan aşıb zirvədən. Bir mələkçi kimi ölümcə gedən izlərinə qurban olun, ay dədə. Dağlara gör necə duman sən düşür. Mənim də saçıma daha dən düşür.
Ne yaman yorulup takatten düşüp dizlerine kurban olum. Ay dede. Uşakken yerine yetirmediğim. Adam o kadar deyici bir atam olaydı, ben döyeydim. Adam o kadar deyici bir atam olaydı, ben söyleydim. Eləcə baxıydı mənə, ben məzəmmət edeydim. Uşakken yerine yetirmediğim. Şıltalıq eləyim götürmediğim. Uda bilmediğim, ötürmediğim sözlerine kurban olum.